101 il əvvəl bizim bu iki xalqımız birləşdi. Qarşılayın, bozdun. Mən səndən fəxriyəm. Birləşmiş qurd və quzu kəndlərinin başçısı. Necəsən, yaraşır. Biraz bundan, biraz da bundan. Köktü yaşımıza, çıxdı qaşığımıza. Qara canavar sürüsü qapımızın ağzını kəstirib. Quzularla birləşib bizim adımızı batırmışam. Onlar müharibə istəyirlər. Sənin bu vəhşi iştahan üçün ölürəm də. Aramızda kimsə düşmən tərəfdəndir. Axı o çox şirindir. Bu hiləgər düşmən planıdır ki, biz elə bilək ki, onun haqqında elə bilmək olar ki, sonra da bilinsin ki, gərək elə əvvəldən bilərdik. Bilqur, Bilqur! Baş ağrısı olmasın, amma kimsə burada hamının arasını vurur. Uşaqlar bir-birinə güvənmirsə, hansı məşqdən danışmalar? Nədir? Sənə nə lazım, Rudolf? Elə belə əşi, dedin bekarçılıqdır, yaxınlaşın, biraz laqqırtı bıraq. Qəhrəman heç səhv eləməyən deyil. Əksinə, səhvini boynuna alandır. Biz gərək istəklərimiz və sülh içində yaşamağımız uğrunda mübarizə aparaq. Onda biz o qaraları söküb yığacaq ki. Nə gözəl, özünü özünü döyürsən, ha? Böyük, səbirsizliklə gözləyirəm.